dost gördük. 7 günün tamamında yeniden sizinle qabaq qənşərik, dağdan ağır ellerimiz. Bugün dastan günümüzdür. Dastan günümüzdə elə bir dastanı xatırladırıq, elə bir dastanı diqqət önünə çəkirik ki, o sıradan bir dastandır, Xəstə Qasım dastanı. Və dastanı danışmağa da ustadlar çağırmışıq. Ustad aşığımız Arif Əsgərov və ustad balabancı Ələkbər Ələkbərli. Xəstə Qasım 18-ci yüzillikdə yaşayıb yaratmış böyük bir sənətkardır. O Təbrizdən bir qədər aralıda olan Tikmədaş qəsəbəsində yaşayıbdır. Təqribən 1702-1776-cı illər arasında yaşayıb yaradıbdır. Bugün də məzarı məqbərə şəklində Tikmədaşda var. El cəmaat aşıqlar həmişə onu ziyarətə gedirlər. Bildiyiniz kimi aşıqlar, ustad aşıqlar, aşıqlarımızı və dastanları cərgə düzərkən aşıqlığın padişahı, vəziri və vəkili deyə 3 mərtəbə müəyyənləşdirib. Aşıqlığın padişahı Abbas, vəziri Qurbani, vəkili isə bugün haqqında söhbət açacağımız Xəstə Qasımdır. Xəstə Qasım Tikmədaşlılığının dastanı çox mürəkkəb dastandır. Fəlsəfi baxımından, fəlsəfi didaktik və fəlsəfi ürfani anlamda çox misilsiz bir dastandır. Bunu heç də hər aşıq, hər dastançı öz repertuarında saxlaya bilməyib, təqdim eləyə bilməyib. Çünki burada çox mətləblər var, çox qıfılbəndlər, müəmmalar var dastanın gedişatı boyu. Bilirsiniz ki, burada elə mətləblər və müəmmalar var ki, bir çox aşıqlar illər, on illər, qərinələr sonra bu müəmmalara başvurub onları açmağa cəhd edib. Məsələn, Aşıq Ələsgərin, Növrə Simanın, bir çox başqa aşıqların bu dastanlarda xatırlanan müəmmalar, filbəndləri açması qərinələr sonrası, yüzillər sonrası gerçəkləşibdir. Onu da aşıqımız zaman içərisində yəqin sizə təqdim eləyəcək. Mən istəyirəm ki, bu yerdə aşıqımıza müraciət edib, ondan bir neçə kəlmə bu mətləblə bağlı bəzi sözləri soruşum. Niyə? Çünki bildiyiniz kimi, Aşıq Arif böyük bir ustada qulluq eləyibdir. Aşıq Məhərrəm Hacıyeva 100 ilə yaxın yaşadı. O, bir 10-15 il bundan qabaq dünyasını dəyişib, sinəsində onlarla dastan olan nəhəng bir sənətkar idi. Mən istəyirəm ki, Aşıq Arifdən xahiş eləyim ki, nə üçün Məhərrəm Hacıyev sənin böyük ustadın bu dastana xüsusi əhəmiyyət verirdi? Eşitdiyimə görə o deyirdi ki, tutam ki, bu aşıq dastanların içində şah məqamında Abbas Gülgəzdir, Qurbani vəzirdir, vəkil də Xəstə Qasımdır. Amma şagirdlərinə o cümlədən sizə də deyirmiş ki, bu elə-belə vəkildir, elə. O niyə elə-belə vəkildir o söhbəti? Çünki, Məhərrəm müəllim, çox sağ olun mənə söz verdiyinizə görə. Ustadım deyirdi ki, oğul, Xəstə Qasımı, Xəstə Qasım elə bir vəkildir ki, elə bir aşıqdır ki. Abbası Dirli Qurbanını, sözü orada bulan, burada qalan sözlərini dastan şəklində, cəms şəklində cəmləşdirən, xalqa təhvil verən bir sənətkar olub. Abbası da, Qurbanını da, ikisini də xalqa komalıyıb, kom şəkildə, cəm şəkildə çatdıran Xəstə Qasım olub. Allah rəhmət eləsin. Bu sözləri Mikail Azaflı da deyirdi. Vaxtı ilə Aşıq Şəmşir də dilinə gətirib ki, bu işləri gerçəkləşdirən adam bu böyük sənətkardır, Xəstə Qasımdır. Məhərrəm Hacıyevin bunu deməsi heç də təsadüfi deyil. O özü də çox böyük ustadlara qulluq eləmişdi. Qulluq elədiyi sənətkarlar gedib Aşıq Aliyə qədər çıxırdı. Ondan qabaq da o xəst fırlanıb Xəstə Qasımın özünə gedir. Ağayar, qanlılı Aşıq Meyti, oğlu Talıb, Aşıq Ələsgərin ocağında dərs almışdı Aşıq Məhərrəm. Öz ocağında onun özünün də dediyinə görə bunların hamısını cəmləyən Xəstə Qasım olub. Allah rəhmət eləsin ustadlara. Var olun. Bir şey də bilmək istəyirəm ki, məsələn, Məhərrəm Köz də zaman içində, mən onu da yaxından tanıyırdım, deyirdi ki, aşıqlar dara düşəndə bəzən Xəstə Qasımın şiirlərindən istifadə edib kimlərisə, ya bağlayıblar, ya onu cavab veriblər. Məsələ, Dərəs Şəhli Aşıq Sadıq, Aşıq Ələsgərin qardaşı oğlu Növrə Simandan, Tiblis şəhərində, Şeytana Bazarda qabaqlaşan vaxtı Xəstə Qasımın ona açılmamış 7 dənə kulbəndini deyiblər, amma iman onları açıb. Açıqdır. Bunlar çox dəyərli məsələdir. Bir neçəsini açıqdır, bəli.
İndi dastanımızın gedişantında bu məsələlərə diqqət eləyəcəyik. Mən bir şey də deyim ki, bu dastan əslində çox variantlı dastandır. Burada bir neçə səfər var. O səfərləri zaman içərisində ayrı-ayrı da təqdim eləmək orada. Amma bugün Məhərrəm Hacıyevin variantı kimi birləşdirmiş şəkildə. Yəni, Xəstə Qasım'a haq vergisinin verilməsi, Xəstə Qasım'ın Şamaxı səfəri və Dağıstan səfəri bunların içərisində hansı hadisələr var, hansı keçidlər var. Bu iki böyük padişahla yanaşı fəaliyyət göstəribdir. Şah Abbasla, sonra Nadir Şah Afşarla. Bəli. Yəni, onlar çox böyük dəyər veriblər sənətkara. Sonrakı bütün dönəmlərdə də görürük ki, Borçalıdan, Gəncəbasardan, Şirvandan olan sənətkarların əksəriyyəti öz sənət şəcərəsinlə gedir Xəstə Qasım'a çıxırlar. 4-5 aşıqdan sonra gedir Xəstə Qasım'a Bəli. Çıxırlar. Bu demək ki, bir haqq aşığı olaraq aşıqlığın geniş yayılmasında onun çox böyük rolu olub. Çox böyük. Qoy Məhərrəm kimdə ruhu şad olsun Məhərrəm Hacıyevin. Beləliklə meydan dastanımızındır. Ustad Balabançı da yəqin dəstəyini əsirgəməyəcək. Meydan sizindir. Bəli, deyərlər ki, hansı bir dastanı ustadlarımız başlayanda əzəl ustadnamə deyərdilər. Biz də ustadnamə deyək, özdə Xəstə Qasımın, o böyük ustadın öz ustadnamələrindən deyək. Dəli könül, məndən sənə amanət. Demə, bu dünyada qalım yaxşıdır. Bir gün olar, qohum qardaş yad olar, demə, ulusum var, elim yaxşıdır. Bir məclisə varanda özünü öymə. Şeytana bac verib kimsiyə söymə. Qüvvətli olsan da yoxsulu döymə. Demə ki, zorluyam, qolum yaxşıdır. Xəstə Qasım kimə qılsın dadını? Canı çıxsın, özü çəksin odunu. Yaxşı iyit yaman etməz adını. Çünki yaman addan ölüm yaxşıdır. Ustadlar ustadnaməyə bir yox, iki deyər. Biz də deyək, iki olsun, düşman ömrü puç olsun. İkinci ustadnamədə deyir ki, Dəli könlüm, nə divana gəzirsən? Beybafa dilbərdən sənə yar olmaz. Əyədi çıxmaz ilqarı, əhdi, peymanı, hər cayda namus, qeyriyyət ar olmaz. Təklif olunmamış bir yerə varma, nər çıxmaz meydanda hər bığı burma, seyrəqib adama heç yaxın durma, xain çıxar, onda düz ilqar olmaz. Əsli olana zəhmət çəksən itirməz, bəd əsil nəsiyyət öyüd götürməz, Qabaq tağı tər şamama bitirməz, göy söhüddə heyba olmaz, nar olmaz. Xəstə Qasım günü keçmiş qocadır, gələn bəzirgandır, gedən xocadır, sərv ağacı hər ağaçdan ucadır. Əsli qıtdı, bu dağında bar olmaz. Ustadlar ustadnaməni iki yox, üç deyər, biz də deyək üç olsun. Üçüncü deyir ki, ayaqalar bir tərlanım uçuftu, sağ əlimdən sol əlimə alınca. Onu tutan xeyrin, bəhrin görməsin, mən yetimin narası var dalınca. Gümüş kəmər qurşayıbdı belinə, səhər-səhər sığal çəkib telinə, gül uzatdım o zalımın əlinə, canı çıxdı gülü məndən alınca. Oxudum dərsimi əlif bey üçün, sürahilər düzülübdü mey üçün, dəli köllüm, ah çəkirsən nə üçün, qəmli günün şad günü var dalınca. Xəstə Qasım ayaq qoydu yüz ilə, Yaşıl başlar göldən gölə düzülə, bir iyit ki qatarından üzülə, ölüm yeydi bu dünyada qalıncan. Bəli, ustadlara rəhmət, sizə hərdan xəbəri verəcəm. Bəyək Məhərrəm müəllim də çox gözəl dedi, Təbriz yaxınlığında, Tikmədaş qəsəbəsində. Kimdən? Xəstə Qasımdan. Xəstə Qasım kiçik yaşlarında evdə ata vəfat eləyir. Əmisi, Həmi öz heyvanlarına, həmi də əmisinin varı dövləti çox olub. Xəstə Qasım bunun mal heyvanını qoyunu otarırdı. Kiçik 8-10-12 yaşındaydı. Bir gün çox acıxmışdı. Böyük bir xiyabanın, qəbirsanlığın böyründə heyvan otlayırdı. Gəldi bir künvəzin yanına. Dirsəkləndi, dirsəkləndənən də bunu yuxu tutdu. Ac adam... Yuxudan ayiləndə gördü künbəzin üstündə bir dəsmal səriflər, üstündə təzə bir çörək, fətir elə buğlanır istisli. Ac idi, Allah sənə şükür deyib, bu fətiri götürdü, əvvəlcə iyilədi. Gördü, çox gözəl iyi gəlir. İstədi, kəssin gördü, elə bərindən bir atdı gəlir.
Hə, qardaş oğlu, salam, əleyküm əsalam, ay əmi. Hə, oğul, gördüm bunun tərkində, atının tərkində, onlar 7-8 yaşında bir uşaq da var. Oğul, bu uşaq da acıdır, o çörəyindən bir parça da verərsən buna bir loxma. Əmi, niyə vermirəm? İstədi parasını kəsib verə, kişi razı olmadı. Dedi, yox, elə bir parça bu uşaq üçün mən yemirəm. Biraz kəsib bir əl boyda bu atlıya verdi. Çox sağ ol deyib, atlı getməkdə olsun. Xəstə qalsın, bu fətiri yedi. Gəldi və axşam yatanda günü gündən xəstə qarşında belə dəyişiklik oldu. Heyvana getmək istəmədi. Əmisinə dedi, ay əmi, bana gör mümkünsə bir saz alasan. Əmisi bir sazmət tapıb xəstə qasıma bir saz aldı. Xəstə qasım bu minvəllə kətdə, kətdən şəhərdə, eldə, mahalda tanınmağa başladı. Çalıb oxumağında yox. Çox böyük ustadlığına, sözünə görə, söz xirdarı olduğuna görə elə dilindən çıxan sözlər o qədər xalqa xoş gəldi ki, az bir vaxtda onun şöhrəti bütün Təbrizə, bütün tikmə daşa yayılmışdı. Bu, burada qalmaqda olsun, sizə kimdən xəbər verim. Bu atın tərkində xəstə qasımdan bir parça çörək yeyib, alıb yeyən uşaq kim olsun? Adı Ləzgi olsun, Ləzgi Əhməd deyərmişlər buna. Bu da gedib Dağıstanda bu şöhrətə, bu çörəkdən sonra bu da bu şöhrətə malik olur. Nə qədər qabağına keçən aşıqlar varmış, bağlayıb sazın əlindən alırmış. O vaxtı ki, Məhərrəm müəllim də Nadir Şahın adını çəkdi. Bəli, Nadir Şahın vaxtında da yaşayıb. Nadir Şah Dağıstan mahalına Səfərəli xanı təyin eləmişdi. Səfərəli xan eşidir ki, bu Ləzgi Əhməd bir aşıq qoymadı simtərpədən. Hamısını deyişib bağlayır, sazın əlindən alır. Eşidir ki, Təbrizdə, Tikmədaşda, Xəstə Qasım adlı bir şəxs var. Deyirlər, onun qabağına heç bir aşıq çöp sala bilməz. Bir qasid çağırtırıb Səfərəli xan bir namə yazır, Xəstə Qasıma göndərir. Xəstə Qasım təzə heyvandan gəlmişdi, gördü qapıda bir atlı var. Bir kişi gəlib, cavan oğlu adamdır. Salam, əleyküm əsalam, xoş gəlmişsiniz əmi, xoş gününə gəlmişik. Adınız nədir? Qasım. O dədə Qasım, baba Qasım, xəstə Qasım, siz dedi, bəli, mənəm. Ay əmi, sizin nə çox adınız var? Oğul, el arasında belə deyirlər. Naməni verdi, baxdı, Səfərəli xandı yazıb. Qasım, sizə dünya malından qani eləyərəm. Bəs Ləzgi Əhməd Dağıstanda bir aşıq qoymayıb ki, cəmaat məclisi aparsın. Hamısını bağlayıb, sazını alıb. Sizin əgər ilahi tərəfdən belə bir qüvvəniz varsa, gəlib bu aşıqları xilas eləyəsiniz, ənamınız da məndən. Xəstə Qasım naməni alır, qasidi çaydan çörəkdən sonra yola salır. Fikir eləyir ki, getməliyəm. Bu fikirə gəlir. Gecə yatır, sabah əmisi oğlu özündən bir neçə yaş balaca əmisi oğlu göndərir ki, kətdə Hüseyin adlı bir molla var. Get onu çağır, bir kitab açdın, görün bu səfərin axırı nə səhər gəlir. Çünki namədə yazılıbdır ki, bir dənə sim tərpədən aşıq qalmayıb hamısının. Xəstə Qasımın da ürəyinə biraz xov düşdü ki, bu nətər adamdır ki, bir belə aşığın biri buna bir cavab verə bilməyib. Bu fikirlə molla gəlir, Quran açır, açanda Xəstə Qasım Quran elmini çox yaxşı bilir. Belə baxanda deyir ki, əmoğlu, biraz yaxşı gəlmədi. Ay Qasım, deyir, nətər yaxşı gəlmədi. Özü belə baxanda görür ki, Müsəbbih Lillah ayəsi çıxıb, Allah Taalanın ən gözəl surəsi çıxıbdı bura. Deyəndə biraz gülümsəyir, burada götürür, molluya üşmət söz deyir. Nə cür deyir, biz nətər deyir, şad olasınız. Bir gəraylı havası ilə ay mələ gələy, bugün bir molla görmüş
düşəm. Ədə kəlamullah ey əlimdədir, əlimdədir ey dərdim, mə dərdim, mə dərdim alam. Əzbərdən oxur Qur'anı, müsəbbih lillah ey dilimdədir, dilimdədir ey dərdim, mə dərdim alam ey dərdim alam. Bugün bir molla görmüşəm, kəlamullah əlindədir, əzbərdən oxuyur Qur'anı, müsəbbih lillah dilindədir. Zərblə qılır sünnət, heç kəsə eyləmir minnət. Səkkizinci behiç cənnət açarı şah əlindədir. Usta dərdin alım, o birisi necədir? Şükrün eylə, ədə bir Allahın ey zikrin eylə, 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 eylə zikrin eylə. Qasım getməyə fikrin eylə, ədə gəlmək Allah əlindədir. Gəlmək Allah əlində, ağrın olma, qalb ey dərdin alam. Qasım getmək fikrin eylə, ay balam, gəlmək Allah əlindədir. Gəlmək Allah əlindədir. Qıl namazın şükrün eylə, bir Allahın zikrin eylə, Qasım getmək fikrin eylə, gəlmək Allah əlindədir. Əmisindən bir at alır, o vaxtı maşın yox idi, atla, dəvə ilə, kərmanla gərək gedəydin. At alır, əmisinlə görüşür, əmisi ağlayır. Oğlum, gərək getməyəydin, at, əmi. Bəs Səfərəli xan yazıbdı ki, neçə aşıq zindandadır, onları gedim xilas eləyim. Atının hayvasına, xurcununa biraz əmisi çaydan çörəkdən qoydurub, Qasım, Allah, Məhəmməd, Əli deyib yol başlayır. İstəyir ki, yol geçsin, ora tikmə daş deyiblər. Baxdı ki, bu daşların üstündə üç dənə kəhlik elə bil bir-birindən danışıb Qasımı bir-birinə göstərirlər. Onda ürək qubar eləyib, gedir, vətəndən ayrılır. Görək, bu kəhliklərə xəstə Qasım, nə deyib gedir, biz nə deyirik, şad olasınız. Burada bir qəhrəman havası ilə. Mən gedirəm sidik və tapşırım, dam üstündə duran sola kəhliklə. Əl yaşıl geyinib türmə qurşayım, girmisiniz dondan dona kəhliklər. Alayın sənəm alayın, gedən alayın, ceylan alayın. Yeri yeri yeri, ay bizim elli. Oğlum sana kurban, ay şirin dildi. Gülə bül, gedən bül, bül qadan alın.
Mən gedirəm sizə kimə tapşırım? Dam üstündə duran sona kəhliklər. Al yaşıl geyinib, tirmə qurşuyub, bənzirsiz. Nə girmişsiniz dondan dona kəhliklər, ha, balamançı? Bəli. Bəyək bu dastanı danışanda, xəstə Qasım gedib kümbəzdə yatdığını sən de işitdin. Birdən gedib sən də yatarsan, başına ağıl əvəzinə hava gələr. Yani... Ziyarətin eləmişik. Eləmə, ehtiyatlı ol. Bəli. Gözəl kəylikdaş başında səsəylər qaqqıldaşı bir-bir düynən bəsəylər Ay bilmirəm toy eylər, ay yoxsa yasəylər Nə batıbdın əllər qana kəylikdən Ay bala, bala, ay bala Balay, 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 balırlar Ne batıstın eller, kana kehliler Aneylim, aneylim, sana aneylim, sana aneylim Ay gülüm, gülüm şirin, dilim, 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 dilim Gözəl kəhlik, daş başında səs eylər, qaqqıldaşıb bir-birinə bəs eylər. Bilmirən toy eylər, yoxsa yas eylər. Nədən dəllər batıb qana kəhliklər? Elə bir kəhliklər Qasıma baxıb bir də gülüşürdülər qəhqəyə çəkib. Deyir, bəlkə, hə, bunlar bana deyirlər bu səfərə getmə. Bu Quranda da açdı, ayə yaxşı çıxdı. Yox, gedəcəm getməyinə, amma götürür sözünü görək nə cür tamamlayıram. Üçümüzdə yaşlı başlı sonasız Pünhan deyin derdim Əskər qalası Mən gedirəm siz sağ Lıxdan qalasız Qasım gedir dağız Qala kəhlilər Ay balay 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 İşiniz də yaşıl başlı sonasız. Pünhan deyin, dərdim əşkar qanasız. Mən gedirəm siz sağlıqla qalasız. Qasım gedir Dağıstana kəhliklər deyib. Atını sürüb yol başlayır. O vaxtı köşk yeli elə qədimdən at yol olub, araba yol olub. Qasım gəlir Xudafərin körpüsündən keçib, atla gəlməkdə olsun. Aşıq dili yürək olar, orada, burada, eldə, cəmaatdan azuqa çörək alıb, qonaq qalmaqda olsun, elimiz var olsun. Eldə, cəmaatda qala-qala yol gəlir, gəlir Şirvan şahlar, Seyid Əzim Şirvaninin torpağına çıxır, burada qonaq qalır. Bir neçə axsaqqallar, bunu tanıyan adamlar da Qasımla gecə bir yerdə qalıb, həm söhbət olurlar, sabahla atlanıb, Qasım gəlir, Şamaxıya, qədim Şamaxı şəhrinə. Burada da bir neçə gün qonaq qalır. Oradan atlanır, aşıq dili yürək olar. Orada ayla, illə, burada müxtəsər dilinə. Az gedir, üz gedir, dərə təpə düz gedir. Gəlir Quba şəhrinə, oradan yol alır Dağıstana. Eşit kimdən? Səfərəli xana xəbər gedir ki, Qasım gəlir. Və bu ölkənin, Dağıstanın Nə qədər din adamları, söz sərrafları, xiridarları var. Deyirlərə, gəlin darvazbanuya tapşıraq, bu şəhərə daxil olanda onu saxlasın, bizim yanımıza gətirsin. Görək, bu nə Qasımdır?
gedib xəstə Qasımı, onu biz imtihan eləyək. Görək bizim imtihanından nə tər çıxır. Ləzgə Əhmədin hizurundan gedib onu aşıqları xilas eləyə biləcək, yoxsa uyuz. Həmi də bu alimlər eşitmişdi xəstə Qasımın haqqında çox. Bunu üzrəbari görmək istəyirdilər. Belə də olur. Atla Darmazbanuya, Dağıstana daxil olanda görür ki, cavan oğlan gəldi. Əmi, adınız nədir? Oğladım Qasımdır. Əmi, xəstə Qasımsız. Deyirə bala, mənim adım çoxdur. Əmi, sizi bizim qonaqlarımız var. Sizin gəlişinizlə qonaqlıq hazırlayıblar. Sizi o məclisə dəvət eləyirik. Xəstə Qasımı gəlir bir saraya, görür ki, burada başında gümüşü papaq insanlar, saqqallı əllərində uzun təsbih. Sən demə, burada bu ölkənin nə qədər alimləri, ulamaları var yığışıb bura, xəstə Qasımın görmək istəyirlər. Ədəblə salam verir, Qasım kişini keçirirlər, başda otuzdururlar. Əkşi, hardan gəlib hara gedirsən, bunlar bilirdilər ki, bu Ləzgə Əhmədlə deyişməyə gəlir. Onda xəstə Qasım burada bir söz deyir. Adəmdən xatəmə natiqi quran mənim. Din mənim, məssəf mənim, yol mənim, ərkan mənim. Gül mənim, bülbül mənim, sümbül reyhan mənim. Yerdə insan, göydə qılman ərşdəki aslan mənim. Ab ateş xakib adlan yarattı süfan bizi. 6000-dən 600-ə ispat qıldı 300-ü. 6 arxa bağladı dəryada 44 dənizi. 73-ün mən biriyəm, 60-ın 48-i. 5 içində 6 Məkkə, 8-i fərman mənim. 7 eyvan, 8 seyvan, 40 üstünün bir ləngəri. 7 molla, 7 alim, 7 pus, 7 dəri. Bu sözləri cəm eylənin, başına əsər gəli. 7040-dan irəli, 8004-dən bəri. Pir mənim, ustad mənim, yol mənim, ərkən mənim. Maddım maddım Qasımın dahanına alimlər baxırdılar. Əşi, bu nə tər aşıqdır, bu nə tər alimdir, bu hardan danışır? Xəstə Qasım, tihmə daşdı, sahibi cümlə xata, var ümidim tacı mehraca, bilməm kimlər eylər ata. Açıldı dər, göründü məşər, la ilah illallah fata, bir əzmi qaf günahım olsa əff edər Ər-Rəhmənim. Ər-Rəhmən mənim belə deyəndə, deyir bu alimin biri gəlir, qalxır bunun üzündən öpür. Bəyəxtən biraz aşağı tərəfdə yer vermişdilər. Bunu gətirirlər baş tərəfə. Deyir ki, usta, sənin yerin buradır. Hələ bu alimlərin səndən bilmədikləri işləri, örgənməkləri çoxdur. Buna çay gətirdirlər, yol gəlmişdir. Çaydan, çörəkdən yeyir. Sual-cavab başlayır. Hələ bir söz deyir kitab qabağında. Xəstə Qasım burada. Deyir ki, deyirlər ki, Cənabəlini Qasım, eyni vaxtda 40 məclisə dəvət eləyiblər. Hamısında eyni vaxt olub, yoldaşı Fatma da deyib ki, bu mənim yanımda olub. Cəbrail də göydən xəbər gətiribdi ki, Əli bu gecə göy üzündə olubdur. Bunlardan xəbərin var, bəli var. Burada bir dəvriş havası ilə xəstə Qasım götürür bu alimlərə. Nə deyir, biz nə deyirik, şad olasın. Qəzəfinə kolanda heydər kərlər çəkərdin əntərə zülfü qarın. Əgər ki, ey Cəbrail tutmasaydı fər, Seyfullah bölərdi kəv-i mahı. Əgər ki, Cəbrailə Allah'ın
usta nətər dedin? Qəzafnak olanda heydar kərrar, çəkər də əntərə zülfüqarını, əgər ki Cəbrail tutmasaydı pər, Seyfullah bölərdi kavı mahını. O bəndi bağlayıb üstündə durdu, ayn imşah qedib günə haygırdı, şadət parmağı ilə qırıb sındırdı, Xeybərə yetirdi yadullahını. Əli düldül mündü peyqəmbər Buraq, aləmin şöhrəti o şöhü çıraq, Abu Zər əlini eylədi qonaq, 40 yerdə verdilər mənzil yahını. Yığıldı məhlukat, oldular vari, Fatimə onları çox gördü kari. Dedi sizi tarı, mövla dişkarı, qoymayıb kənara qədər mükahını. Əli bu gecə mənim yanımda olub, amma görək sözün axır bəndini nə cür tamamlayıb. Xəstə qəbul olsun, ey xəstə qasım, duası silinməz olubdu, könlümün pasın ölürəm. Ey belə Cəbrail vəhiyyətli Fatma, tutma bu bəsi, əlin əşidə vurdu Şeydullahım. Sen kaldın karşıda vurdum ay aman ay aman ay aman ay aman ay aman hey bela Şeydullah'ı elin açta vurdu Şeydullah'ını her ay ay kadına kabul olsun Xəstə Qasım duası. Silinməz olubdu könlümün pası, Cəbrail vəh gətdi Fatıma, tutma bu bəsi, Əli ərşdə vurdu Şeydullahını. Sual cavab davam edir, Xəstə Qasımı böyük bir imtihan edirlər burada. Amma Xəstə Qasım deyir ki, səhərkən seyr elədim, əzmi gülşan seyr etdim, qəm məni sulqadı ay hayıf hayıf. Aşıq deyər ay hayıf, kimlər oldu ay hayıf, Sənlə mən sevişdim, axır oldu, ay hayıf. Bağman idim, bağ bəslədim, nə fayda? Dərmədim güllərin, ay hayıf, hayıf. Dəndə deyir bu, alimlərin biri dərindən bir ah çəkdi. Deyərlər ki, bir təcini savası ilə, çünki bu cığalı təcinisdir. Görək sözün nə cür tamamlayır, biz deyək sirşad olasın. Belən oxudum əlifi yetdim Yasinə id olan İxlas bağlar ey Yasinə qayaman Aşıq ey deyər Yasinə xallarındır Yasinə müşkül işə düşmüşəm Ya düzələ Yasinə hey Xəstə qasım ölüfü gedər ey Yasinə Eşlənlər deyər ay hayfay. Abelə xəzdə qasım ey. Ölüf gedər yasinə. Eşlənlər ey deyər ay hayfay. Oxudum əlifi yetdim yasinə. İyid olan ixlas bağlar Yasinə, aşıq deyər Yasinə, xallarındır Yasinə, müşkül işə düşmüşəm, ya düzələ Yasinə. Xəstə Qasım ölüb gedər Yasinə, eşidənlər deyər ay hayıf hayıf. Ustada rəhmət, bəli, söz cavabında alimlərin deyil biri qayıtdı əlində bir uzun təsbih. Qalxdı ayağa, deyir dedi ki, ay Qasım baba, deyə bilərsən mi? Beşdən deyirlər bir dəst libas gəlib, o libasa kimə gəlib? Və əzəl-əzəl bu dünyaya kimlər gəlib?
Oğlum, qulaq as deyim kimlər gəlir. Bir orta sarı tel havası ilə götürür burada. Nə cür deyirik biz, nə deyirik şad olun. Əzəl bu dünyaya Adəmlə Həvva gəldi, hökm olundu ilahidən yerə Abırhəyə gəldi. 12 var gündüzümüz, kəlmə gətirdi dilimiz, Şahı Mərdandı pirimiz Salman ona daya gəldi. Kimlər ildi qıldı saya, kimlər əl götdü xudaya, Məhəmməd Əl-Mustafaya kəlmə kəlmə aya gəldi. Xəstə qasın tutar bəsi, silinsin könlümün pası, Behiştin bir dəstli bəsi Fatmey Zəhraya gəldi. Söz cavabını tamamlayır. Alimlər sıra ilə oturub belə, xəstə qasım ayaqdan başa baxa süzürdülər. Deyir, dedə, sən də gəl bu alimlərdən, araya söz qat birini desə bunlardan xəbər al, gör. Bir tərpənirlər mi yerlərindən? Burada bir Mirzə canı havası ilə görək, alimlərdən nə xəbər alır, biz nə deyir, şad olun. Hikmət məclisində əyləşən alim Əzəl bana ya mən xudan xəbər verim Ərşin sütünündə belə mehracəbindən Fənlə kəşdi güftü Güdan xəbər ver yer ceylanım yer Tərmanım qalan qaralım Hikmət məclisində əyləşən alim əzəl bana ya mən hudan xəbər ver. Ərşin üstünündə mehrac evində söz nə keçdi güftü qudan xəbər ver. Alim bir belə bu birisinə dedi ki, sənlə dedi mənlik deyil. Kim idi peyqəmbərə belə kəfən toxudu Adəmdən əzəl belə siqa yox idi Nə yazıydı məncə qudan xəbər Yer zəylanım, yer sərmanım qadan mən alır O kim idi zərnişanı oxudu, kim idi peyqəmbərə kəfən toxudu, Adəmdən əvvəl siqa yox idi, nə yazıydı əngəftudan xəbər verir. O kim idi yerə qıldı mayanı, su ikən bərk etdi sanki qayanı. Bey altından du noxtanı bəyanı, bərri bəhri simududan xəbər verir. Usta dərdin qalım, axır bəndi necədir?
gətir dilər kəsəbə. O kim idi ona belə oldu qəsəbə. Xəstə qasım ödü yetər hesabam. Həfti həşti simü dudan xəbər ver vay ana qurban yer. O kim idi gətirdilər kəsaba, o kim idi ona oldu əsaba, o kim idi xəstə qasım özü yetər hesaba, həfti həşti simududan xəbər ver. Alimin bir dedi ki, məni çağırırlar evdə, mən gedirəm. Qorxdu ki, qasım buna üzbəri durub bir söz deyər, bu aradan çıxmaqda olsun. Amma biri dedi ki, ay qədədə qasım. Beş beş deyirlər, bu beşlərdən də xəbərin varmı? Oğlum var, burada bir afşarı havası ilə götürür. Nə cür deyir, biz nə deyir, şad olasın qızı. Beş yaşından 15 raha yetiştim, beşin attım, beşin tuttum beşine. Əxtər oldum, mehrimə yetişdim. Talib oldum, əmziyan beşinə. Ay bala, ay bala, ay bala, ay bala. Aferin üstad, kemalına bərəkət. Nə cür dedin? 5 yaşından 15 raha yetişdim. Beşin attım, beşin tuttum beşinə. Əxtər oldum, mehrimaya yetişdim, talib oldum əmmiyanın beşinə. Alimlər deyir, bir-bir başını yırğalayırdılar ki, ayə, ləzgəhimə tara, bu hara, dəhsən bu onunla çox güncdüdür. Amma Qasım deyir ki, birər gördü öz işindən çarəsiz, qanlar axır bədənindən yarasız, 15 nəstə göydən indi qarasız, beşi namaz, beşi niyaz beşinə. Nə adınan tanıyırsan Sübhanı? Səlbiyədir subutiyə nişanı, 15 nəstə bol etdi insanı, beşi sirə, beşi kafirə, beşinə. Usta, sözünün cavablanması necədir? Xəstə qasım deyər heyhat içində, din bəslədim din sıfat içində. On beş nəstə soğumu salat içində, beşi xilqət, beşi kiksət beşinə. Ey, beşinə, ey, ey, alım ağrın, alım ağrın, alım ağrın, alım ağrın, alım. Beşi xilqət, ey, beşi çıxsət, beşinə əmanın. Xəstə qasım deyər heyhad içində, din bəslədim dini sufat içində, 15 nəstə soğumu salat içində, beşi xilqət, beşi kisbət beşinə. Afər usta, hələ alimlər sorğu sual eləyirdi. Burada yer dedi ki, qasım, deyirlər ki, 17 qazı əyləşmişmiş bir səhrada. Bunların məhzəqdi, məramı nə idi? Bir səhrada 17 qazı əyləşmişdilər. Onların taxt üstə xub qərarı var. Birisində 92 əl gördüm. Bədən bir, cəsəd bir, gərdən 3-6 səri var. Afərin usta. Deyir, 80 min molladır. 80 min Seyid, 80 min xiyaban, 80 min meyit cəmində əyləşib, yazılıb 80 min şəhid. 80 min şəhidin 5 məzarı var. 5 məzardan qalxıb 7 əlamət. Bir-birinə vermir məcali möhnət. Hər kimsə kəndindən istəsə dövlət, onun da bir zərrəsi müzarı var. Xəstə qalsın, sözün yetsin tamama, gün batan, gün doğan gəlsin salama.
nə alim işidir, nə də ülama. Təcnis mənasının çox hünəri var. Bu sözləri burada deyib. Amma burada bir var divanisi, var sözü də var qıfıl bəndi. Bunun da axır bəndini deyəcəm. Deyir ki, könlüm aldanma dünya malına, ifəyinə, tirməsinə, şalına, qara xan güvənsin öz mahalına, xəstə Qasım kimi qəzəl xanı var. Bunu da burada deyib. Deyirlər, Qasım, bəs nə gördün, nə sər gördün bu dünyada, nə gördün? Oğlum, gördüklərimi bir şahsənə və ənə havası ilə deyim, qulaq asın. İki qəbrün arasından altı qabə yedi lan gördüm. Lamı qafın mərkəzində sibcüz qurələy tamam ay gördüm ay ley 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 İki əbrun arasında altı qam, qaf, yedi lam gördüm. Lamı qafın mərkəzində sib cüz, yəni 30 cüzvü, Quran tamam gördüm. Yüz min xandı, yüz min yavər, intizar da açılmaz dər, əl-əl üstə min peyqəmbər, 360 ənam gördüm. Güzarım qürbətə düşdü, səqi can verdi xalq işdi, gəldi 100 min kərvan keçdi, mən onda sübhü şam gördüm. Sevdim cihar təhməsimi, haq bəyənsin xilasimi, bu yazıq xəstə qalsın, mən kəmitər qulamıyorum. Aferin sizə. Alimin biri də deyir, dedi ki, bəs bu xalik haqqında nə bilirsən? Əşi, qulaq as deyin, bunu bir oğuzoğlu havası ilə götürür burada. Nə cür deyir, biz nə deyirik, şad olun. Qəzəl bismillah naməyin Allah göydən edə yerə yendin əhsən-ül xar görürəm aymanım. Hey belə yedi 90 min kəlməni bəyan eylədi onda nə buyurdun əhsən-ül xar qayın azalan ayədən Əzəli bismillah naməyi Allah, göydən yerə indi Əhsən-ül Xalik. 90 min kəlməni bəyan eylədi, onda nə buyurdu Əhsən-ül Xalik? Sure-i Əlhəmdi quruldu bünyət, Ər-Rəhmən İrahim pakizə sifət, müsəbbih lillahi mahi samavat, ayə-i Quranda Əhsən-ül Xalik. 4 kitabda dəlil gəldi aləmə, əvcət, həvvə, süddü yazıldı ki aləmə, Səfəs qəraşat məhsazlıq saldı aləmə, fətə bərəkətullah əhsən-ül xalik. Xəstə qasım deyər, fəhm edə bilməm, barət yasindir, fəhm edə bilməm, bu dünyanın sirrin fəhm edə bilməm, özün qismət eylə əhsən-ül xalik. Bu sözü də tamamlayıb alimlərin sorgu sualına cavab verib, deyirlər, qasım, biz belə fikirdəyik ki, sən Ləzgi Əhmədi bağlayıb hələ biraz da o tərəfə geçərsən. Mən istəyən deyir bunların axsaqqalı, Qasıma bir yol xərcindən, zadından verib. Səfərəli xana xəbər gedir ki, bəs dediyin aşıq gəlibdir. Səfərəli xan adam göndərir, xan sarayına apartırır xəstə Qasımı. Xanın sarayına gəlib, xan gözəl bir qonaqlıq verir. Sabahla aşıq değişməsi, aşıq məclisi meydan sulanır. Ləzgəh məhdindən xəstə qasın üz-üzə gəlir.
Ama adettir diyenler qonağa söz verirler. Bu ləzihmet bunu da öbürü aşklardan hesab edir. Deyir qabağa mən düşeceğim. Səfərəli xan oturmuşdu. Deyir dedi Qasım qabağa düşüb nə xəbər alır cavab ver. Birini de sən deyirsən. Qabağa düşüb Urhan havası ilə görək. Xəstə Qasımdan Ləzgi Əhməd nə xəbər alır? Bu nə cavab verir? Belə səndən xəbər almayı dədə Qasım neçə beşdi biri dilli dördü lalalı Ey o neydi göydən indi qarasız rəngi sifid yaşıl alma lalı bu yaman aman Qasım cavab verir. Amma Səfərəli xanın gözü Qasımın üzündə idi. Qasım qürbət eldə idi. Xan dedi ki, arxanda mən durmuşam bu ölkəni. Nadir Şah Əfşar onu təyin eləmişdi ora. Allah rəhmət eləsin Nadir Şaha da. Belə deyəndə deyir ki, al cavabını deyim. Əhməd Ələzgi, dörd barmaq, beş barmaqdır. Biri dilli, dördü lal olur. Dört kitabdır göydən indi qarasız, rəngi sivid yaşıl olur, al olur. Oğul ikinci bəndi necədir? O kim idi ululardan uludu? Hansı dinli cəmidindən doludu? O kim idi öz-özünə tanrıdı? Kimin dərgahında müdəmxar olur? Qasım cavab verir. Haqqın özü ululardan uludur. İslam dini cəmi dindən doludur. O firondur, öz-özünə tanrıdır. Xudan dərgahında müdəmxar olur. Xəstə Qasım deyər elmə büründür. O nədir ki, elmin həyatı dindir, ölürəm. Ayə, o nədir ki, xam şəkərdən şirindi. Nə səbəbdən o kim verə bal olur. Ağlasan ağlaram. Bay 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 gülsen gülerem illere çey senden kamar tağyan Leyla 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 ay zalim Leyla Ləzgi Əhməd deyər elmə büründür o nədir ki elmə həyatı dindir O nədir ki, xam şəkərdən şirindir, nə səbəbdən o kimlərə bal olur? Qasım deyər, sən Qasımla elmə girindi, sulüdün beşdi, elmə həyatı dindi. Səlsəbildi, zəlzəbildi, şirindi, o səbəbdən möminlərə bal olur. Birinci deyişmə tamamlanır, ikinci deyişməni bir cəlili havası ilə görək nə cür deyir, Qasım nə cavab verir? Səndən xəbər alım, ay baba Qasım, o nədir ki, dürlü, dürlü halı var. Nədən hasil oldun, ərxin arı bacım, o nədir ki, toxum, mamış halı Ey, ceylan ölü. Thank you.
məclisdə o qədər böyük şəxsiyyətli insanlar əyləşmişdi ki, hamı maddın-maddın mirzələr əlində kəlmə-kəlmə, nöqtə-nöqtə, vergül-vergül, hər iki böyük sənətkarın dahənindən çıxan sözləri qələmə alırdılar. Al cavabın deyim, Əhməd İləzgi, o bulud bahardır, dürlü-dürlü halı var. Nurdan xəlq olundu ərşin arxacı, o buluddur, toxunmamış halı var. Aferin usta. O nədir ki, dayanıbdır dayaqsız? O nədir ki, boyanıbdır boyaqsız? O nədir ki, doğar əlsiz, əyaqsız, üç ay keçər, əyağı var, əli var? Göy bir çadırdır, Qasım deyir, dayanıbdır dayaqsız. Göy bir çadırdır, dayanıbdır dayaqsız, ayla gündür, boyanıbdır boyaqsız. Qurbağadır, doğar əlsiz, əyaqsız, üç ay keçər, əyağı var, əli var. Görə sözü nə cür tamamlayır. Necə şeydi dalallar, nə qumaşı satan olmaz alallar. O nədir ki dimdindən balalar, o nədir ki qana dımda xalır. Qasım cavab verir. Səfərəli xan, Qasım hər cavab verdikdən elə bil kişiyə 10 kilo qızıl bağışlayırdılar. Ürək açılırdı. Çünki zindanda aşıqlar çox idi. Onlar da həsrətlə gözləyirlər ki, ya 7-8 seyirinci yadır, ya bizi yaradan, sən Qasıma qüvvə ver, bizi xilas eləsin. Bu fikirdə idilər. Qasım deyir ki, göz yaşıdır. Qasım deyər, göz yaşıdır, dalarlar. O ağıldır, satan olmaz alalar. O buğdadır, dimdiyindən balalar, kəpənəkdir, qanadında xalı var. Söz cavabını deyəndə xanım çox xoşuna gəldi. Əgə sana birində sən deyəsən, Ləzgə Əhməd dedi, yox hələ mənim bir neçə qıfıl bətlərim də var. Qasım bir anlıq fikirə getdi. O kümbəzin üstündə tapdığı çörək gözünün qabağına gəldi. Elə xəyal elədi ki, elə həmən adamdır bu çörək kəsib verdiyi. Bunu tanıdı. İlahi tərəfdən kimsə dedi, kişi bu, sən əlinlə çörək verdiyin adamdır. Biraz bədəninə qorxu düşürdü, amma çörəyin çoxu mən yemişim. Yaqın ki, mən Allah-u Teala tərəfindən bununla güclü olaram. Bu fikirdə idi. Görək, Ləzgə Əhməd, axırıncı qıfıl bəndi nə cür deyir, Qasım nə cavab verir, bir yanıq kərəmə havası ilə. Sənlə xəbər alım, ay dədə Qasım, kimdi xəta etdi, oldu günahsız. Ey, kim buyurdu, kimdən ötürü gətirdi? Neçə yaşda olub göydən inən qol? Kim buyurdu, ey, kimdən ötürü gətirdi? Neçə yaşda olub göydən gələn qoç? Əzinəm ət oldu, müşkül olam ət oldu. Neçə basman quyruğu, neçə basman ət oldu. Xəstə Qasım görək, nə cür deyir? Al cavabın deyim, Əhməd İləzgi. Habil xata etdi, oldu günahsız. Haqqın özü Cəbrailə buyurdu. 40 yaşında olub İsmailə gələn qoç. Əzizinə mən aşıqəm ət qaldı. Müşkül ona mat qaldı. 30 batman quyruğu 50 batman ət qaldı. Aşıq dərdin qalın, o birisi necədir?
deyir, necə quşdu ləzgəhmət deyir, ildə bir yumurta salar. Onun yumurtası nə üstə qalar? Hansı öləndə hansı sağ qalar? Ona kimdir deyər, dur buradan uç. Əzinəm dədə qasım. Yandıracam o da qasım. Qutarsan ləzgəhmət əlindən gedərsən imdada qasım. Görək. Heç bu dastan ərəfasında xəstə Qasımın sözlərini dil cavabı demişəm. Görək Qasım bunu da oxuyaq. Çünki ustadın ruhuna hörmətdir. Oxumaqla görək xəstə Qasım nə cür deyir, biz nə deyirik. Zümrüt quşu ildə bir yumurta salar, onun yumurtası qar üstə qalar, ay amandır. Anası öləndə balası qalar, ona Cəbrail deyər, dur burada. Neynim ona Cəbrail deyər, dur buradan. Ləzgi dalını dağa verir, sına qadağa ver. Ey, belə qutarsan, ey Qasım, əlindən sərgi sadağa ver, ölürəm. Görə əxir bəndini Ləzgi Əhməd necə tamamlayır. Amma Səfərəli xanın elə bil qanadı yox uçmağa. Aşıqların xilas olmağına az qalır. Belə fikirləşirdi. Ləzgi Əhməd deyir ki, Ləzgi Əhmədin heç vəsfindən doymazlar. O nədir ki, götürərlər, qoymazlar. O kimdir ki, məzarı yox, yumazlar. O nə qonha qondu, bu nə köçə köç. Mən aşıqam nədəndir? Ayaq başı nədəndir? Ərşdə bir ev tikilib, kərpiş daşı nədəndir? Görək xəstə Qasım, qıfıl bəndin, axır bəndinə nə cavab verir? Biz deyək, siz şad olun. Qasımın da heç vəsfindən doymazlar, o meyitdi götürərlər, qoymazlar. Neynim atəşpərəslərin məzarı yox, yumazlar. Dünya qonha qondu, ölüm köçə köyüş, anladı. Arif sözüm anladı. Daşı qeysirdən, kərbici nurdan Cəbrayir ona bənn adı neyni? Söz cavabını tamam eləyir. Deyir Səfərəli xan qaxtayağa. Deyir dedi ki, Qasım, bir bənddə sən deyib qoy bu kişi cavab versin. Atalar deyib iki yumruq bir başa cəfadır. Həm bu kişi qonaqdır, elə gələndən bir neçə qıfıl bət deyib bu deyib. Birində Qasım sən de, görək nə deyirsən, bu cavab verə bilirmi? Hamının da gözləri xəstə Qasımın da hənindəndir. Görək bu ustad nə deyir? Bir müxayə havası ilə götürür görək. Nə deyir xəstə Qasım? Ləzgi Əhmədə Ləzgi Əhməd cavab verə bilirmi? Yoxsa sazını yerə qoyub bu aşıqları xilas eləyir? Dört devrişlere Mehmet'i lezgi. Bütün bu dünyayla yaşı bir. Olan ala gözümden kadayın al. Ey belakın adın zikri eyliyedir.
danışa min kəlməyşisin. Olağay gözəlim qadam. Almalday sənəm mən qadam. Döft dəvriş istərəm Əhməd Ələzgi. Bütün bu dünya ilə yaşı bir ola. Haqqın adın zikr eyliyə dilində danışa min kəlmə işi sir ola. Bir heyvan istərəm götürə dağı, onun gövsərində əli yannağı, Behiştin otağı, Kəbənin zoğu, 60 boşlanında işi bir ola. Deyir, dedilər ki, Əhməd, niyə cavab vermirsən? Deyir, deyə yavaş görün, vallahi beynim dolaşıbdı. Ona kimi Səfəralı xan baxır ki, Ləzgə Əhməd cavab verə bilmir. Dedi Qasım, sözün hamısını özün denən. Bu hələ fikirləşir. Abi elə bir otaq istərəm Qızıldayan kanı. Onun kərpicini gətirəyəm. Tanıqay qardaş mən qadayım. Bir heyvan istərəm 42 canı. Başı qoltuğunda döşübim. Olağay qardaş döşübim. Bir o otaq istərəm qızıldan kanı, onun kərpicini gətirən hanı, Behiştin örtüyü Kəbənin zoğu, 60 bostanında işi bir ola. Qəbul olsun xəstə Qasım duası. Xəstə Qasım deyər neçə min neçə, neçə min də 6 min dərvazə, 7 min küçə, bir alim istərəm bu sirri seçə, Danışa min kəlmə başı bir ola. Hə, mənim kimi yox, əbalamancı. Danışa min kəlmə başı bir ola. Yavaşca deyir, sazı qoydu stolun üstünə. Gəlif yaxından Qasıma əl vuranda Allah tərəfindən buna da agah oldu ki, o sana çörək verən kişidir. Hər iki böyük nəhəng ustad bir-birindən qucaqlaşıb öpüşürlər. Deyir, usta, o vaxtı sən bana çörək verdin. İndi mən sana o çörəyi qaytarmağa neçə eldə arzulayıram. Səfərəli xana dedi ki, nə qədər qonaqlıq var mənim qoynuma, mənim ustadım gəlib. Bunlar əl təmən olub görüşürlər. Hər bir məclisin aşıqları da xilas eləyirlər, nə qədər zindanda aşıq var idi. Səfərəli xan bir məclis qurdurur, Ləzgə Əhməd, Xəstə Qasım, yeyib içib. Bu zaman bura hər nağılın sonunda olduğu kimi, bu zindandakı aşıqların biri yaxınlaşır, deyirə, bu toya duvaq qapmanı mən oxuyacam, bizi xilas eləyir. Görək, Xəstə Qasımın öz sözü ilə müxəmməsi nəcə deyir, biz nə deyir, şad olun. Gəl, gəl, sən mənə xəbər alın, Süleymanla nə qalan dünya, əzəlin gəl, gəl edirsən, axır ol, nə yalan dünya, əzəlin gəl, Ahır ol yalan dünya, ahır ol ne yalan dünya. Gel görüm kim əsəlsən, dərsini kimdən alırsan, 80 yollar boşalırsan, 90 illər dolan dünya. 80 yollar boşalırsan, 90 illər dolan dünya. 90 illər ey dolan dünya. Qasım ey qaldın
açar, sırrı kimlere açar? Gelen konar ey konan köçer, gelen konar ey konan köçer. Şimdi sende kalan dünya, şimdi sende kalan dünya, şimdi sende kalan dünya. Ay üstadlar, ikiniz de var olasınız. Həqiqətən sizin ustadınıza da bərəkallah, özünüzə də bərəkallah. Çox gözəl, mükəmməl bir dastan danışıldı. Açığı heç mən doymadım. İstəyərəm ki, günlər, həftələr boyu bu dastan davam eləsin və sizin bu gözəl təqdimatınız, teatral təqdimatınız hamınızı özünlə götürüb aparsın. Yəqin tamaşaçılarımız da o düşüncədədir. Mən Aşıq Arifdən xahiş eləmişdim vaxtı ilə ki, gəl, padşahın da dastanını danış, vəzirin də dastanını danış, vəkilin də dastanını. O sözünü əməl elədi. Gəldi, bu üç dastanın üçünü də Azərbaycan televiziyasına danışdı. Bu televiziyamızın qızıl fonduna daxil olur. Hələ bu üç dastanı bir nəfəsə, bir yerdə danışan ustad olmamışdı. Onu siz gerçəkləşdirdiniz, ona görə də var olasınız. Mən düşünürəm ki, zaman içərisində gələcək illərdə, 10 illərdə qərinələrdən sonra sizi də bir Dədə Qorqud kimi, bir böyük ustad Aşıq kimi xatırlayacaqlar. Çünki bu saat, bu dastanı, bu mükəmməllikdə, bu fəlsəfi dərinlikdə bilən heç də çox aşıq yoxdur. 3 mü olar, 5 mü olar deyə bilmərəm. Amma sizi var olasınız ki, bunu danışdınız, təqdim elədiniz. Çox sağ olun, mənim. Hörmətli tamaşaçılar, bugün çox dərin bir dastanı sizlərə təqdim elədik. Mənə elə gəlir ki, bu bizim üçün böyük bir savab iş oldu. Həm Xəstə Qasımın ruhu adına, həm böyük ozanların ruhu adına bir savab oldu. Və inşallah ki, böyük dəyərli ustadlarımız zaman-zaman bura gələcək və böyük ənənədən gələn, qızıldan qiymətli, həqiqətən misli bərabər olmayan sözləri, poetik mətinləri, musiqiləri, saz havalarını sizlərə bir yerdə təqdim eləyəcəyik. Yenidən xoş günlərdə, dastanlı günlərdə görüşmək arzusundan. Allah amanında, Tanrı qorusun sizi.